Buyurun, özünüzü takdim edeyin. İsmail Senat Abdülazoğlu. İsmail Rahman Hazreti Emirkan sakini. 2016. ili necə yola salırsınız? Əcəb sual verirsiniz. Necə yola salacağız? Ölkədə sosial durum olduqca ağırdır. Hər gün qiymətlər qalxır. Bazarlar ot tutub yanır. Dükkanlara girmek mümkün değil. Erzağın kıymeti her gün kalkır. Bir yandan da hükümetin tarif şurası gazın elektrik enerjisinin kıymetlerini kaldırır. Böyle bir ülkede hayat necə ola bilər? Eğer her şeyin kıymeti kalkırsa demeli, tabii ki insanın hayatının değeri aşağı düşür. Çünkü insanın hayatı gün-gündən çetinleşir. Dözülməz iqtisadi vəziyyət yaranıb ölkədə. Küçələrə çıxmaq mümkün deyil. İnsanlar kütləvi şəkildə işsizdirlər. Yüz minlərlə ailələr var ki, bir qəpik bir yerdən gəlir yoxdur, təminat yoxdur. İnsanlar həyata ümidlərini tamamen itiriblər. Ölkədə tam durğunluq dövrüdür. Hara gedir bu həyat? Necə qutaracaq, necə sonlanacaq heç kim bilmir. Televiziyalar akşama kimi yalan, riyakar məlumatlar verir. Ölkədə çox acınacaqlı bir durum yaranıb. Bugün ictimai həyatda yaltaqlıq, yalan bir nömrəli əxlaq kodeksinə dönüb. Hökumət strukturları, hökumətə xidmət edən bütün strukturlar yalanla nəfəs alır. Riyakarlıq yayılır ölkədə. Millət vəkili adına gedib oturmuşlar, xalqı təhqir eləməkdən çəkinmirlər. Qaçqınları, bitkə çörəkdən ötürü Rusiyaya, başqa ölkələrə üst tutanları atxodlar adlandırırlar. Bu hara gedir, bu nə ilə sonuclanacaq, heç kim bilmir. Bak, belə bir ağır vəziyyətdə siz de sual verirsiniz ki, 2016-cı ili necə yola salırsınız? Çox acınacaqlı, çox pis, səhiyyə dözülməz vəziyyətdə düşüb. Səhiyyə deyilən şey yoxdur. Hələ təzə indicə televiziyayla elan edirlər ki, Mingəçevirlə hansısa rayonda güya icbari siğorta tətbiqi üçün